Varlıqlar belə bizə astral bədəndən daxil ola bilirlər. Aurasında həmin o varlığın olub-olmadığını artıq hiss eləmək olur. Bax, cadu, göz nəfsdir, hamısı negativ enerjilərdir, varlıqlardır. Mənim bu auramı dəlib keçə bilər sizcə? Şikayəti buraxın. Mənim. Deyinməyi buraxın. Narazıçılığı buraxın. Əgər siz karmanızı təmizləmək istəyirsinizsə, niyyətinizi təmiz eləməlisiniz. Yəni Sənin eləmədiyini sənin üçün başqası eləməyəcək. İnsan gözləntini yığışdırmalıdır. Baxıcılar hamısı düz deyir axı. Yəni mən onların haqqını yeyə bilmərəm həqiqətən. Mental bədənimiz bizim düşüncələrimizə cavabdır. Əgər həyatınızı dəyişmək istəyirsinizsə, düşüncədən başlayacaqsınız. Nəsil karması da bizim karmik bədənimizdə öz izini saxlayır. Var elə insanların otursun, sonra adamın başı ağrıyır. Əgər mənim çakralarım aktiv deyilsə, məni kainat oxuya bilməz. Ən bədbəxt insanı dindir, sənə elə məsləhətlər verəcək. Deyəcəksən ki, bunu özünə niyə eləmirsən? Poladova Kəmalə Asif qızı 1990-cı ildə Bakı şəhərində anadan olmuşdur. 10 nömrəli orta məktəbi bitirmiş. Ali təhsilini Bakı Dövlət Universitetində almışdır. 2018-ci ildən şuuraltı elmlərin tədqiqatı ilə məşğuldur. Hazırda şuuraltı terapist olaraq fəaliyyət göstərir. Ailəlidir, 3 övladı var. Kəmalə xanım, xoş gördük. Salam. Bu dəfə də çox gözəl mövzumuz var. Bəli. İnsanın 7 qatı. Bəli. Bu nədir? Necə olur? Salamlayıram sizi. Çox sağ olun ki, dəvət elədiniz verilişinizə. Bir neçə veriliş öncəsində biz çakralar haqqında danışmışdıq. Bilirik ki, bizim 7 çakramız var. Hansı-hansıya cavabdehdir. Artıq insanlar bu haqqda məlumatlıdır. Amma insanın 7 qat deyilən bir vəziyyəti də var. Bu haqqda danışmaq istəyirəm. Ümumiyyətlə, birinci bizim qatımız bizim fiziki bədənimizdir. Bu şəkildə də göstərildiyi kimi bizim fiziki bədənimiz ən aşağı titreşimə malik olan bir vəziyyətdir. Yəni, ən aşağı titreşimdə olan bizim fiziki bədənimizdir. Birinci hər hansı bir hadisə energetik səviyyədə baş verir. Daha sonra o bizim fiziki bədəndə özünü göstərməyə başlayır. Misal olaraq deyim ki, məsələn, başınız ağrıyırsa, bu dərhal sizin baş ağrımağınız demək deyil. Bundan öncə hər hansı bir situasiyalar var idi ki, bunu hiss elədiniz, yaşadınız, bu 7 qat bədəndən keçdi və daha sonra fiziki bədəndə özünü biruzə verdi. İndi daha aydın izah eləyəcəm. Bizim fiziki bədənimiz dəridən, sümükdən, qandan, ətdən ibarətdir. Biz fiziki bədən bizim ruhumuzun bir müqəddəs yeri sayılır. Çünki ruhumuz bizim fiziki bədəndə özünü göstərir və bu həyatda öz dərslərini keçir zaten. Yəni bunu hər kəs bilir. Fiziki bədəndə bizim 7 dənə çakralarımız var. O da bizim onurğamızda yerləşir. Onurğamızın arxasına əgər rentgendə baxsaq görəcəyik ki, orada sinir toplumları var. Amma o sinir toplumların orada fırlanmasını və yaxud da dayanıqlı olmasını biz görə bilmərik. Düzdürmü? Çünki bu mümkün olan bir şey deyil. Bunu biz harda görürük? Bizim ikinci qatımız var, efir bədənimiz. Yəni energetik bədən deyirlər ona. Energetik bədən və yaxud efir bədən bizim fiziki bədənimizə çox bənzəyir və hardasa 1-2 sm aralığında yerləşir. Hətta xaricdə elə bir aparatura var ki, orada insanların efir bədənini görə bilirlər. Həmin o 7 çakra həmin o efir bədəndə yerləşir. Bizim bu 7 bədənimizin funksiyası nədir? Kainatdan, sistemdən, bütün bu matriksdən ötürülən, bizim bədənimizə ötürülən enerjini çakralar vasitəsilə aktiv edib bizim fiziki bədəndə bizi yaşatmaq. Nə qəribədir. Aha. Efir bədəndə bizim çakralarımız yerləşir və həmin çakraların aktiv olması da bizim düşüncələrimizdən əlbəttə ki, ibarətdir. Yəni bizim nə düşünürük, hansı kinimiz var, küdrətimiz var. Amma bundan öncə sadəcə çakraları sağaltmaq həyatı sağaltmaq demək deyil. Yəni burada 7 bədən, 7-si də öz rolunu oynamalıdır. Daha sonra gəlir astral bədən. Astral bədəndə nə baş verir? Astral bədəndə bizim hissiyatlarımız var.
Bizim emosiyalarımız var. Bizim insanlarla olan münasibətimiz var. Məsəl üçün, mən hal-hazırda neqativdəyəmsə, mənim astral bədənim ətrafa həmin o neqativi yayacaq və həmin o neqativdə olan insan gəlib məni tapacaq. Onun da astral bədənində eyni neqativ var. O da o titreşimi verir. Və Əslində bu frekans demək olur buna, yoxsa? frekans, bəli, frekansdır, titreşimdir. Bunların hamısı tam bərpa olunduqda insanın aurası tamamlanır. Yəni əgər bunların hər hansı birində, 7 bədənin hər hansı birindəsə, hər hansı bir boşluq varsa, düzgün enerji mübadiləsi getmirsə, insan başlayır əziyyət çəkməyə və artıq kosmosdan, kainatdan əlaqə etməyə başlayır. Sən olursan sönük işıq kimi. Bax, o yanmış işıq deyirəm mən. Bax, o yanmış işıq sadəcə çakralar mənim hardan işləyir? Necə olur onlar başlayır fırlanmağa? Mənim 7 bədənimdən ötürülən o enerjini düzgün şəkildə qəbul edirlər. Çox maraqlıdır bu. Baxın, astral bədəndə mənim hisslərimdə, emosiyalarımda hər hansı bir nə haqqındasa düşündüklərimdir. Yəni mən artıq bunu kiməsə qarşı kinim var, kiməsə qarşı qüdrətim var. Mən sizə deyim ki, varlıqlar belə bizə astral bədəndən daxil ola bilirlər. Mən hal-hazırda mənim qarşımda kimsə otursun, onun aurasında həmin o varlığın olub-olmadığını artıq hiss eləmək olur. Biz onu gözlə görə bilirikmi? Görə bilmirik, mümkün olan bir şey deyil. Amma astral bədəndə energetik olaraq o var və artıq öz caynağın belə deyim yapışdırıb və sənin həyatı enerjini başlayır səndən sovurmağa. Bax, insanların niyə halı yoxdur, enerjisi yoxdur, düzdürmü? Biz bunları hər tərəfli izah eləyirik. Yəni bu sadəcə çakra deyil, sadəcə hər hansı bir travmanın nəticəsi deyil. Bu ümumi olaraq belə deyim, yəni hər tərəfdən insan şəfalanmalıdır ki, kainatla, Yaradanla, Allahla, yer kürəsi ilə onun düzgün mübadiləsi yaransın. Daha sonra gəlir bizim mental bədənimiz. Mental bədənimiz bizim düşüncələrimizə cavabdehdir. Mən nə düşünürəm? Mən məsəl üçün düşünürəm ki, mən çox uğursuzam. Məsəl üçün, mən artıq bu mental bədənimi zədələmişəm. Çünki bu mənim düşüncəm deyil. Bir insan bu düşüncə ilə nə qədər qabağa gedə bilər? Mənim mental bədənimdə ətrafdan gələn düşüncələr də var. Qonşu nə dedi? İş yoldaşım nə dedi? Qıraqdan baxan görəsən mənə nə deyər? Və yaxud da mən kiməsə öz sözümü desəm görəsən mənə o nə deyər? Görün, bir bədən, energetik bədən, mental bədən nə qədər darmadağın olur. Bu təsəvvürdə buradan da belə göstərə bilərik ki, yəni buradan ətrafdan gələn hər hansı bir negativ düşüncələr bu sənin ruhunun düşüncələri deyil. Bu ətrafın düşüncələridir, yəni səni paramparça eləyir. Çox dəyərli Sağlam Həyat kanalının izləyiciləri, nəhayət ki o gün yetişdi. 30 noyabr 2025-ci ildə Nizami Kinoteatrında bizim ən çox sevilən qonaqlarımızdan İradə İmanova, Vahid Məcidov və Müşfiq Ötkünlə bərabər 4-5 saatlıq bir görüşümüz olacaq. Bu görüşdə istəyərik ki, siz də bizimlə olasınız. Videolarımızda bizi tək qoymadığınız kimi görüşümüzdə də yanımızda olmağınızı istəyirik. Təşəkkür edirəm. Sağ olun. Sənin beyninə gələn onda düşüncələr sənin deyil. Sənin deyil, hamısı sənin deyil. Yəni insanların çoxundan söhbət gedir. Uğursuzluq və yaxud da qeyri-xoşbəxt həyat, hər hansı bir travma. Bunlar axı insanın həyatı, bu insanın öz düşüncəsi deyil. Nə vaxtsa yaşadığı hər hansı bir travmadır, nə vaxtsa kimsə ona uşaqlıqda və yaxud da anası, atası tərəfindən, müəllim tərəfindən hər hansı bir deyildiyi bir ağır sözdür, oturub ona. O artıq yad insanın sözüdür. Bu sənin öz mental bədəni və darmadağın eləyir. Yəni o sənin düşüncəvi artıq darmadağın eləyir. Daha sonra gəlir bizim karmik bədənimiz. Karmik bədənimiz bizim bütün həyatlarımızın, bütün varoluşumuzun, bütün nə qədər ki biz bu yer kürəsində yaşayırıq, hamısının kimə nə eləmişik, kimə necə baxmışıq, kimi harda müzakirə eləmişik, hamısını orada yazır. Siz onu oradan heç bir halda silə bilmərsiniz. Karma deyirləri yox eləmək. Onu mümkün olan bir şey deyil. Karma yox olmur.
Yəni karmanı yox eləmək üçün insanı yox eləmək lazımdır. Bəzən biz izah eləmişik ki, dəyişmək istəyirsənsə çətinliklə üzləşirsən, kainat sənə sınaq verir. Tamam. Bu bunun bir tərəfidir. Amma digər tərəfi isə sən artıq dəyişməyə qərar vermisənsə, dəyişmək istəyirsənsə, sənin bundan öncə elədiklərin var axı. Kimisə haqqına girmisən, kimisə müzakirə eləmisən, kimisə demisən ki, o çox da yaxşı insan deyil və yaxud da kimisə cibinə girmisən, misal olaraq kimisə aldatmısan, sən onların başlayırsan cavablarını verməyə. Əgər sən dəyişmək qərarı verməmisənsə, sən onların cavablarını ən ağır şəkildə verirsən. Sadəcə baxır, hə, başa düşdüm. Yəni əgər dəyişməyə qərar vermisənsə, yüngül elə, yüngül keçəcək. Sənə yüngül verəcək. Çünki niyə sən fərqinə varırsan? Niyyətin təmizdir. Niyyətin təmizdir. Sən artıq özünə fokuslarsan, sən artıq dəyişmək istəyirsən. Dəyişmək istədiyin andan etibarən bütün sistem sənə başlayır kömək eləməyə. Çox dəyərli izləyicilərimiz, mən sizə çox təşəkkür edirəm izlədiyiniz üçün, kommentlər bildirdiyiniz üçün, kanalımıza abunə olduğunuz üçün. Amma biz aylıq statistikalara baxırıq. Aylıq statistikalarla heç də bizim rəqəmlərimiz düzgün gəlmir. Baxırıq ki, izləyici sayı, izləmələrimiz real daha çoxdur, amma izləyici sayında isə rəqəmlərimiz artmır. Rəqəmlərimizin artması isə birbaşa bizim gələn qonaqlarımıza, əməkdaşlarımızın çalışmasına, bizim özümüzün fəaliyyətimizin davam etməsinə təsir göstərəcək. Bu sizin üçün çox sadəcə bir düymə basması ola bilər, amma bizim üçün isə böyük bir əhəmiyyət kəsb edir. Hər birinizdən çox xahiş edirəm. Bizə dəstək olmaq üçün mütləq şəkildə kanalımıza abunə olun. Kommentlərinizi həmişəki kimi əsirgəməyin və bu yolda bizi tək qoymayın. Təşəkkür edirəm sizə. Dəyişmək istəmək də bir istək, hissdir, yoxsa istəkdir. Bu bizim deməli hansı bədənimizin? Karmik bədən. Karmik bədəni. Əgər siz karmanızı təmizləmək istəyirsinizsə, niyyətinizi təmiz eləməlisiniz. Vəsə. Hər sahədə. Hər sahədə. Məsəl üçün meditasiyalar var, düzdürmü? İnsan deyir ki, indi hal-hazırda populyardır. YouTube-da ən qədər meditasiya var. Çakraları aktivləşdirir falan beşməkan. Yaxşı. Mən meditasiyanı dinləyirəm mental səviyyədə. Axı mən onu əgər sən mental səviyyədən sonra astrala çevirirsənsə, hiss olaraq onu başlayırsansa yaşamağa, hiss olaraq yaşadığın şey, bax buna diqqətlə dinləyin. Birinci dinləyirsən, düzdürmü, heç nə başa düşmürsən. Daha sonra onu hiss eləyirsən. Hissdən sonra həmin o yeni hissə uyğun karmik hərəkət eləyirsən. Yəni bu nə deməkdir? Məsəl üçün mənim əgər düşüncəm neqativdirsə, mən gəlirəm bura verilişə, Aytan xanım mənə belə əyri-əyri baxır və mən onu hiss olaraq yaşayıram. Hiss olaraq yaşadıqda gedirəm evə, Aytan xanımın arxasıca danışıram kiməsə. Deyirəm Aytan da qəribədir, haqqınıza girirəm bilib bilmədən. Amma mən əgər düşüncəmi dəyişirəmsə və hiss olaraq deyirəm ki, mən Aytanı başa düşürəm. Yəqin evində nəsə problem var idi. Ona görə mənə belə idi. Və evdə gedib sizin haqqınızda heç bir neqativ bir söz demirəmsə, mən artıq öz karmamı pozitivə dəyişmiş oluram. Bu artıq niyyətdir. Bildiniz nə demək istəyirəm? burada böyük bir içəridə istəyirsən axı birdən kimləsə danışasan, amma şuurlu başa düşürsən ki, danışma olmaz da. Nəmə lazımdır? Onlar da lazımdır. Sən kiminsə dalınca danışacaqsan, sabah sənin də dalınca danışacaqlar. Yəni bu səbəb nəticə həmişə var, olacaq. Bundan biz qurtula bilmərik. Hələ ki bizim ömrümüz var. Yəni biz bunu yaşayacağıq. Yox, əgər həyatınızı dəyişmək istəyirsinizsə, düşüncədən başlayacaqsınız. Baxın, bunlar hamısı bizim çakralarımıza təsir eləyir. Bunlar şəfalanmalıdır ki, çakralara da enerji getsin. Bizi kainat çakralardan tanıyır. Əgər mənim çakralarım aktiv deyilsə, məni kainat oxuya bilməz. Mən sadəcə mənə öncədən yazılmış, hər hansı bir səbəb-nəticə qanununa görə yazılmış bir həyatı sürürəm. Sadəcə adi bir insan kimi, sıradan bir insan kimi. Yox, əgər mən dəyişmək qərarı verirəmsə, mən artıq şəfalanmaq qərarı verirəmsə, mən artıq bu kainatdan mənə ötürülən bu enerjini çakralarım vasitəsilə aktivləşib və fiziki bədəndə mən onu icra etməyə başlayıram. Çakralar bilirsiniz necə aktivləşir əslində? O sadəcə
belə fırlanmır. Yəni düzdür, biz bunu izah eləmişdik ki, fırlanır, sadəcə insanlar başa düşsün deyənə. O arxadan, məsəl üçün sağa, qabaqdan sola fırlanır və bu zaman bir titreşim yaranır. Titreşim yaranır. Baxın, bu şəkildə göründüyü kimi, bu şəkildə də göstərim. Bu şəkildə göstərilir ki, insan bir enerjidir. Yəni mən bir enerjidən ibarətəm. Mənim çakralarım bir işıqdır və ətrafdan gələn bütün enerjiləri kainatdan, yer kürəsindən mən hamısını qəbul edirəm. Mən əgər bunları qəbul eləmirəmsə, mən yaradanla əlaqə də qura bilmərəm. Mən onu bilincli qəbul edib etməməmə qərar vermirəm də. Bəlkə onlar bizi seçirlər. Bizim auramız təmizdirsə, 7 qatımız təmizdirsə. Necə? Allahla bağı. Hə. Məsəl üçün deyirik ki, kainatdan gələn enerjini sən ala bilmirsənsə, biz onu seçmirik, onda o bizi seçir. Əgər sən ala bilmirsənsə, deməli səndə nəsə var ki, o sənə gəlib çıxmır. Sənə o enerji göndərilir. Amma sənin energetik gözləyin, baxın. Bax, zədələnmiş aura budur. Zədələnmiş 7 qat bədənlər bax budur. Sən buradan enerji ala bilirsən? Biri gedir ora, biri axın gedir. Sən buradan əgər alırsansa bu enerjini, bunlar hamısı darmadağın olur, gedir. Onda biz hisslərimizə, düşüncələrimizə, karmamıza deməli əməl etsək deməyim də, nəzarət etsək, mütəmadi izləsək, onda bizim auramız tamamlanır. Tamamlandıqda bax, cadu göz nəfsdir, hamısı neqativ enerjilərdir, varlıqlardır. Mənim bu auramı dəlib keçə bilər sizcə? Yox. Əgər mən mental olaraq sağlamamsa, əgər mənim düşüncələrim, bəli, 7 bədənim tamdırsa, mənim yaradanla əlaqəm varsa, mənim əgər həmin o enerjini mən çakralarıma çatdırıramsa və mənim o çakralarım aktivləşərək məni daha da işıqlandırırsa, kim mənə nə edə bilər? Nə qohumlarım, nə uzaq yaxınlarım və yaxud da qonşularım gələr mənə ən ağır, məsəl üçün, cadunu belə eləsə, bunu o yarıb keçə bilməz. Amma insanların çoxusu bu vəziyyətdədir axı. İnsan travmalıdır. Adi bir söz belə başlayır səni qırmağa. Adi filan kəs mənə belə baxdı, belə səni başlayır qırmağa. Çünki insan tam deyilsən. Sən sadəcə sönük bir işıqsan, gəzirsən orada. Daha sonra bizim intuitiv bədənimiz var. Bu bizim birbaşa bu acına 6-cı çakramızdan əlaqəlidir. Intuisiya, bəli. Intuisiya hardan gəlir? O da enerjidən gəlir də. Mən məsəl üçün bura gəlmək istəmirəmsə və yaxud da istəyirəmsə, mən bunu fiziki bədəndə yox axı, mən bunu energetik olaraq hiss eləyirəm. Mən hiss eləyirəm. O hiss çoxsunda aktiv deyil və yaxud da o hardansa bir enerji gəlir ona, o elə bilir ki, yad bir enerjidir və yaxud da başa düşmür və yaxud da qəbul eləmir və yaxud da burada ego öz rolunu oynayır. Deyir ki, yox, mən öz bildiyimi eləyəcəm və o intuitiv bədəni yenə də nə edir? Bax, bu günə qoyur. Darmadağın eləyir. Və bu zamanda həmin o intuisiyanı düzgün şəkildə insan qəbul eləyə bilmir. Sən başa düşü bilmirsən, bu mənim intuisiyamdır, mənim kodlarımdır və yaxud da həqiqətən də oradan mənə göndərilən bir sorğudur. Kəmal xanım, onda bax, fikirləri dağınıq olan adamlar, hisslərini anlaya bilməyən adamlar, ondan sonra düşüncələrini toparlaya bilməyənlər, məsələn, bir hədəfə gedə bilməyənlərin, deməli, əslində auraları dəlik deşikdir. Darmadağındır, bəli. Darmadağındır. Ona görə də fokuslana bilmirlər deyim ki, məsələlərə. Çox insanlar hal-hazırda şikayəti nədir? Dedi, beynimdə o qədər fikir var ki, anı yaşaya bilmirəm. Bax, mən hər zaman bu misalı gətirəm. Bir qadın yemək bişirir. Təsəvvür edin ki, bax bu qadın, bu travması olan qadın yemək bişirir. Onun bişirdiyi yemək nə olacaq? Yəni biraz nə qədər sərt çıxsa da, o bura nə enerji ötürəcək? O bura ancaq neqativ, filan kəs belə elədi. Yəni keçmişi düşünərək və yaxud da gələcək üçün qorxaraq, o bütün o axı enerjidir. Bağlayıb. Enerjidir. Həmin o enerjini isə sonra uşaqlarının qabağına, ailəvin qabağına qoyursan və sonra deyirsən ki, onlar niyə belədir? İnsan anı yaşaya bilmir. İnsan hal-hazırda nə edir? Mən yemək bişirəm. Fokuslanma yemək bişirmədə deyil. Və bu sadəcə misalın bir kiçik bir hissəsidir. İnsan
gələcəyini düşünür, amma anı yaşaya bilmir. Oturub gələcəyinlə yaşayır ki, hə mən görəsən nə vaxt olacaq. Amma mən sizə bir söz deyim. Siz hər hansı bir baxıcının yanına getsiniz, bu vəziyyətdə olan insan, baxıcılar hamısı düz deyir axı. Yəni mən onların haqqını yeyə bilmərəm həqiqətən. Bu vəziyyətdə olan insan baxıcı getsə, 1-2 sualla onun bütün gələcəyini demək olar. Çünki insanın keçmişi ilə onlar sizin birbaşa karmik bədəninizə baxırlar. Oradan informasiya alırlar. Bəli. Yəni bu çox biraz qorxuludur. Ona görə bəzən baxıcılardan sonra adamın halı dəyişir və yaxud da daha betər olursan. Onlar karmikdən sənin vəziyyəti alır. Səbəb nəticəyə əsasən sənin ona dediyin 1-2 sözlə sənin gələcəyi demək olur. Çünki sən necə başa salım onu? Sən bax keçmişin insanların çoxu 5 il öncəsinə baxsa, əgər görəcək ki, indiki həyatı 5 il öncəsindən heç bir fərqi yoxdur. Yəni aura necə getdikcə də daha da zədələnir. Getdikcə də daha da enerjin aşağı olur. Getdikcə də daha da tükənirsən. Çoxunun səhər durmağa halı yoxdur. Niyə? Bu vəziyyətdə olan insan əlbəttə ki, səhər duracaq da, yaratım da eləyəcək, ailəsinə də baxacaq, gedib pul da qazanacaq. Çatmır. Çatmayacaq. Gedəcək pul da qazanacaq, artıqlaması ilə yeni bir proyektlər düzələcək. Bu insan nə edə bilər? Bunun bütün bağı yoxdur. 7-ci çakramız yaradana bağlıdır deyirik, düzdürmü? Bizim atmik bədənimiz var, atmanımız var. Mənim o bədənim də sağlam olmalıdır ki, mənim yaradana əlaqəm olsun ki, mənim oradan ondan aldığım gücü bu çakramı aktivləşdirsin və mənim bədənimə yayılsın. Cümay xanım, onda mən belə başa düşürəm ki, bizim ətrafımızda olan 7 aura, 7 müxtəlif enerji tipləri kimi götürsən, 7 bədən bizim auramızı formalaşdırır. Bizim auramızı formalaşdırır və bu mənim hazırki mental bədənimə təsirini göstərir. Fiziki bədənimə. Mənim fiziki bədənimə öz təsirini göstərir ki, hansı ki, deməli, mən formalaşa bilirəm. Bəli. Yoxsa, deməli, 7 qat auram düzgün olmadığı təqdirdə deməli mənim öz bədənimdə düzgün olmur. Düzgün deyil. Ya onurğam əyilir, ya mütəmadi ağrılar, ya həmişə problemlər. Xəstəyəm, halsızam, uğursuzam, pulsuzam, xoşbəxt deyiləm. Bax deyirlər ailə münasibəti haqqında danışır. Çox danışırlar yəni. Nə onu necə eləyim, bunu necə eləyim. Bunlar bərpa olduqda sən artıq o karmalarla əziyyət çəkmirsən. Baxın, bu məsəl üçün mən burada misal olaraq gətirirəm. Mənim karmik vəziyyətimdə yazılıb ki, mən yoldaşım tərəfindən şiddət görəcəm. Yazılıb da indi hər hansı bir işimə görə mən buna layiq görmüşəm. Bu arada nəsil karması da bizim karmik bədənimizdə öz izini saxlayır. Nəsil karması dediyimiz, yəni nəsildə məsəl üçün kimsə kimisə öldürübsə, kimsə kimisə haqqına giribsə, kimsə kiməsə cadu lənət eləyibsə, o 7 qat nəsildə gəlir DNK vasitəsilə mənim karmik bədənimdə oturur, yaddaşda, silinmir o. O silinmir. Siz onu neynəsiz də oradan silinməyəcək. Amma onun o lənətin və yaxud da hər hansı bir neqativ hadisənin sənin həyatında təsiri olub olmayacağı səndən asılıdır. Mən əgər məsəl üçün mən bir lənətdən gəlmişəm bu dünyaya. İndi bu da mənim karmamdır. Mənim, yəni Allah məni belə yaradıb. Mənim nəslimdə var ki, yəni heç bir qadın xoşbəxt deyil. Misal olaraq hamısının yoldaşı onu pul vermir. Pulu var, vermir və yaxud da yoxdur, pul qazana bilmir. Nəysə də belə bir problemdir. Mən onu əgər gətirirəmsə mentalıma, düşüncəmə, mən onu başlayıram yaşamağa, düşürəm də aşağı düşürəm. Mən onu karmikdən yaşamağa, astral bədənimə gətirirəm. O astral səyahət dediyimiz bax bu bədəndən olur. Astral bədənimə gətirirəm, başlayıram onu yaşamağa, hiss eləməyə, qorxularım çıxır. Bu gəlir mənim efir bədənimdə bütün çakralarımı darmadağın eləyir. Fiziki bədəndə oluram mən nə? Həmin o nəsil kodunu yaşayan bir insan. Ən ağır şəkildə. Amma mən yox deyirəm ki, mən artıq nələrəsə baxmışam, hər hansı bir podkastlara baxmışam və mən deyirəm ki, yox. Mən bu var, mən bunu qəbul edirəm. Kim nə elib özü bilər, amma mən bunu dəyişirəm. Mən öz intuisiyama, yəni mən artıq özümə hiss eləyirəm ki, mən nələrisə dəyişməliyəm və mən dua ilə, meditasiya ilə başlayıram bu atmandan, yəni atmik bədəndən özümü bütün eləməyə, şəfalandırmağa. Mən artıq nə edirəm? Mən artıq yüksəlirəm. Yüksələndə də bu tamam olur deyənə
oradan gələn enerji mənim bütün efir, bu efirdə astral, mental, karmik, intuitiv və atmik bədənimi şəfalandırır. Həmin o enerjini də mən rahat şəkildə 7 çakramda balanslaşdırıram və mən tamam başqa bir həyat yaşayıram. Yəni biz bunu hər dəfə başqa bir misallarla gətirmişik. Bəli, həyatımızı dəyişə bilər. Amma yəni budur. Biz sadəcə ətdən, sümükdən deyilik. Biz enerjiyik. Yəni bizə kainatdan baxsaq, yəni belə deyim, necə deyim, kosmosdan deyil də. Kosmosdan əslində heç bir insan heç görünmür. Yəni kosmosda ancaq dağlar, təpələr görünür. O da çaylar, sular, okeanlar görünür. Yəni insan belə görünmür orada. Yəni biz kainat sistemində energetik artıq bu təsdiq olunmuş bir faktdır. Biz orada bir işığıq. Yəni sənin həyatında, əlbəttə ki, hər bir insanın həyatında uğurlu, xoşbəxt, varlı olacaq bir ssenari yazılıb. Sən əgər o ssenarini hardasa bir anlıq belə təsəvvür eləyirsənsə, deməli hardasa yeni bir sən varsan ki, artıq onu həyata keçirmisən. Sadəcə sən onunla bütün deyilsən. Sənin enerjin, sənin titreşim sönüb. Amma sənin arzuladığın həyat par-par parıldayır. Sən sönmüş. O par-par parıldayan vəziyyətə necə qalxa bilərsən? Ya o gərək düşə, o da düşən deyil. Düzdürmü? Doğru. Yəni sən gərək qalxasan. Qalxmağın da nə yolu var? Mən hər zaman deyirəm. Deyirlər ki, dua etdi, daha da pis olduq. Deyirəm, sən əgər dua eləyirsənsə, bir yeri şəfalandırırsan. Sən heç bir öyrənmirsən, mentalını qaldırmırsan, hisslərini dəyişmirsən. Duanı da deyirsən ki, filan kəs elədi deyənə mən gedim oxuyum və yaxud da bəlkə filan qədər oxuyaram. Axırda da səbirdən çıxırsan. Bir tərəfli deyil də. Yəni əslində biz burada demək istəyirik ki, sən şəfa yolunu seçmisənsə, bəli. Bu bədəni deyim ki, hərəkətə gətirdinsə, o deyil. Yox. Fikri gətirdinsə, o deyil. Yəni əslində biz bir tərəflə yox, hər tərəfli biz bunları icra eləsək, biz onda şəfalanacağıq. Biz bu işə təzə başlayanda mənə öz müəllimim dedi ki, Kəmal, bu çox məsuliyyətli bir işdir. Mən dedim ki, əsas yəni qazanc olsun falan olsun. Çünki o zaman çox çətin anlardan keçirdim. Mənə əsas qazanc üçün bu işi görürdüm. Bu arada deyim ki, bəzən biz missiya sözünü tez-tez işlədirik. Yəni missiyanı da tapmaq üçün bax bunları şəfalandırmaq lazımdır və siz ən azı öz bolluq bərəkətinizi düzəldib sonra missiyanızı tapa bilərsiniz. Çünki beyin o tərəfə getmir. Çünki beyin yəni tam olaraq o hissi, o yaradanla bütöv olmaq hissini yaşamaq üçün ən azı siz öz istəklərinizin heç olmasa bir neçə faizini yerinə yetirməlisiniz. Və o vaxtda mənə bir söz dedi ki, Kəmal, bu çox məsuliyyətli bir işdir və çox çətin bir işdir. Mən onda onu anlamamışdım. Amma indi artıq 8 ildir bu işin içindəyəm. Başa düşürsən ki, sadəcə bir meditasiya ilə çakranı aktivləşdir söhbəti deyil. Və yaxud da get ata-ana ilə şəfalan söhbəti deyil. Bu dərinə endikcə başa düşürsən ki, sən necə möhtəşəm bir varlıqsan və sən ətrafa nə yayırsan. Baxın, deyirsiniz ki, insanlar deyir ki, pulum yoxdur da. Məsələn, pula gətirək söhbəti də, yəni primitiv söhbətlərdə. Pul yoxdur. Deməli, sənin karmanda yazılıb ki, sən, məsəl üçün, əgər dəyişməsən, aya elə 500 manat qazanacaqsan. Bu sənə öncədən yazılıb. Hər hansı bir hərəkətivə görə, kiməsə elədiyivə görə, nəyəsə görə biz bilmirik. Bu səndə yazılıb. Ya sən onu başlayacaqsan mental səviyyədə, astral səviyyədə, efir səviyyədə yaşamağa və artıq çöküş yaşamağa və daha da pulsuzluğa getməyə, ya da sən deyəcəksən ki, mən bunu dəyişəcəm. Karmanı həmişə mənfidən müsbətə dəyişmək olur. Yəni çünki bu səbəb-nəticə qanunudur. Bəli. Bu sənin ömrü boyu sən belə yaşayacaqsan deyə bir şey yoxdur. Baxın, birinci mənim çakram Muladhara. Gələk çakraya. Mənim həm yer kürəsi ilə, bu haqda danışmışıq, bir də deyim, yadlarına düşsün bizə baxanların. Həm mənim yer kürəsi ilə, həm də mənim bütün mənim bu atmanımlara, ruhumun bu dünyaya bir neçə gəlişi və yaxud da artıq dərsləri almış. Əsl mənim. Bəli.
Əsl mənim, yəni yüksək mənimin bütün yaddaşı bu Muladxara çakradadır. Yəni orada sən yer kürəsinə nə qədər gəlmisən, kim olmusan, nə etmisən, kimə əyri baxmısan, kimə düz baxmısan, bütün yaddaşlar bu hamısı burdadır. Düzdür, orada onun yüngül izahını verirlər ki, o kök çakradır. Sən bu yer kürəsində düzgün dayanmaq üçün və yaxud qorxular falan, onun dərin izahı əslində, yəni sənin bütün DNK-n Çipin. bəli, Çipin orada. hamısı orada. Bu və 7 səni biri yer kürəsinə, burada yer kürəsində elədiklərinə görə sən belə deyim, cavab desən, bu isə səni yaradana bağlayır. Deyim ki, indi biz belə gəzirik. Mən balon kimi təsəvvür edirəm, biz gəzirik. Balon kimi gəzirik və bizim deyim ki, yolda və yaxud da həyat yoldaşlarımız və yaxud da çox yaxın rəfiqələrimiz var da. Onlar bizə gələndə, onlar hansı hisslə gəlirsə, bizi də orada parçalayır, yoxsa bu bizə təsir eləmir. Mən bilmək istəyirəm ki, biz mütəmadi təmasdayıq da insanlarla. O insanların biz danışmadan bizə təsiri, mənim aurama, mən gedirəm, birdən görürəm ki, mənə nəsə olub. Və yaxud da ki, mən çox yaxşı idim, evə çatdım, çox pis oldum. Misal üçün, orada nə baş verir? Nə olur orada? Bu daha olur, çox yoxsa olmur? Olur, bəli. Bu daha çox astral və mentalla gəlir. Məsəl üçün, əgər qarşımda oturan insanda varlıq varsa və yaxud da neqativ düşüncəli də bir varlıqdır, neqativ düşüncələr həddindən artıq çoxdursa və mən bu vəziyyətdəyəmsə, heç olmasa bu vəziyyətdə deyiləmsə, bax bu vəziyyətdəyəmsə, o gələcək hardansa mənə təsir eləyəcək və artıq mənim şuur altıma girəcək. Bildiniz necə? İstər-istəməz onun etkisində qalacam. Niyə etkisində qalacam? Çünki astralla mentalım yerində deyil deyənə, mən onu öz hissim kimi qəbul eləyəcəm. Mən onu qəbul eləyəcəm, mənim öz problemlərim yadıma düşəcək və mən onu aktivləşdirəcəm. Bildiniz necə? O sadəcə onun problemi deyil axı. Biri mənə əyri baxdı. Məsəl üçün küçədə gedirəm, biri mənə dedi ki, ay qız, yavaş get. Və yaxud da körsən, görmürsən. Mən düz gedəcəm və sonra yadıma düşəcək ki, mənim gözüm biraz zəif görür axı. Və yaxud da bu sözü mənə yoldaşım da demişdi axı. Bu söz mənə hardansa gələcək şuurlu şəkildə olmasa belə şuur altımda bu mənə təsir eləyibsə, bu artıq məndə var deməkdir. Və mən onu buraxa bilmirəm. Mənə o da əlavə olunacaq və mən bir müddət onun da dərdini çəkəcəm. Yəni azmış kimi öz problemlərim, hələ bir ətrafdan da gələn o neqativ. Var elə insanlarla otursan, sonra adamın başı ağrıyır. Var elə insanlar. Yəni niyə başın ağrıyır? Çünki o sənin mentalıva daxil olur. Yəni sənin mentalın darmadağın olur. Deyəcəksiniz necə qoruyum? Bir dənə qorumaq üsulu var. Amma bu vəziyyətdə olan insan nə olur? Yəni şəxsən mən özümü bu vəziyyətdə sayıram. Əslində mən də o vəziyyətdə sayıram. Bəli, məncə də siz də bu vəziyyətdəsiniz. Bu vəziyyətdə olan insan nədir? Məsəl üçün, səhər bir anlaşma. Deyək ki, aurası təmiz və düz. Tam. Sağlam. Aurası sağlam adamdan olur. Bəli. Bu məsəl üçün bu insandır. Getdi hardasa, biz insanlarla o demək deyil ki, hər zaman gözəl insanlarla qarşılaşacaq. Mənim də səhər qarşıma bir neqativ bir insan çıxdı. Mənim bütün əsəblərimi yerindən oynatdı. Amma bura qədər dəydi mənə. Çünki mən onu nə yaşadım, nə hiss olaraq keçirdim. Mən onu yerindəcə əsəb hissimi çıxartdım və bildim ki, o mənim kodum deyil, fərqində olaraq və onun mənim həyatıma 1 millimetr belə girməsinə icazə vermədim. O qaldı orada və onunla bağlı heç bir nə yaddaşımda, nə həyatımda, nə də dilimdə artıq onu müzakirə eləmirəm. Yəni telefonumu götürüb kiməsə demirəm ki, filan kəs mənim səhər əsəblərimlə oynatdı. Və yaxud axşam gedib onu evdə danışmıram. Çünki evdə mütləq səni gəlib bir qaz verən olacaq. Heç yerdə onu müzakirə eləmirəm. Mən onu nə edirəm? Onu öldürürəm. Yerindəcə. Qutardı. O yoxdur. O energetik olaraq soldu getdi. Mən bu günlərin səhər bunu eynisini yaşadım. Mən bir hadisəni bölüşmək istəyirəm izləyicilərimizlə. Bu gün səhər deməli maşının baqajını açdım. Qaynanam oradan nələrsə götürdü. Sən demə o mənə deyib ki, baqajı bağla. Mən də bilmişəm ki, baqajı özü bağlayacaq. Mən baqajı bağlamamışam. Maşın baqajı orada da kompüter, ayaqqabı falan hamısı ordadır. Və o bir 40 dəqiqədən sonra gələndən sonra belə qaça-qaça gəlib deyir ki, mən sənə 3 dəfə dedim ki, baqajı bağla. Sən necə də bağlamamısan?
Mən də hazırlaşıram verilişə gəlməyə. Baxıram ki, çox belə əsəbi, emosiyalı. Mən deyirəm ki, mən eşitmədim. Siz baqajı dediniz. Mən bildim ki, siz maşını deyirsiniz də. Mən maşını bağladım. Yox, biraz da səsini yüksəldir ki, başa düşürsə mən sənə baqaj demişəm. Mən deyirəm ki, yenə də sakit səslə deyirəm ki, həqiqətən mən eşitməmişəm. Mən maşını eşitmişəm. Eşitsəm zaten bağlayaram da. Yəni burada bir sıxıntı yoxdur ki. Və o biraz belə dayandı. O fikirləşdi. Sonra dedi ki, əslində mən səhər maşını çıxardanda başqası bir siqnal verdi. Mən ona əsəbləşdim də və o başladı o hadisəni danışmağa. Mən orada məsələn tutdum ki, bir dəqiqə bu əsəb mənlə bağlı deyildi. Tamam başqa bir məsələ idi. Amma indi mən ona cavab versəydim, onun başqa bir aqressiyasını o böyüyəcəkdi və mənə gələcəkdi. O sizə gələcəkdi. Bəli, siz onu orada öldürdünüz. Orada öldürdüm qaynananı yox. Yox, emosiyadan söhbət gedir. Orada öldürdüm və həqiqətən də baxıram ki, heç mənə təsir eləmədi. Ona qiymət vermədiniz. Dedin ki, sən varsan. Yəni məsələn, sən özün bilərsən, sən mənə aid deyilsən. Baxın, insanların çoxunu qəbul elədim ki, kompüterim orada oğurlana da bilər, ayaqqabılarım da gedə bilər. Ya maşının qapısı 40 dəqiqə açıq qalması nə məsələdir də. Amma mən tam təslimiyyətə buraxdım ki, yəni nə olacaq da. Əgər oğurlanmadısa, yəqin ki, təzə kompüter gəlməlidir dedi. Bəli. Mən belə düşündüm və orada buraxdım. Təslimiyyətə buraxdım. Bəzən insanlar təslimiyyətdən niyə qorxur? Çünki ətrafda çox haqsızlıq görür və başlayırsan şübhə ilə yanaşmağa. Amma əslində elə deyil. Təslim olmaq sənin tam-tamına bolluq, bərəkət, milyardlar içində yaşamağın demək deyil. Yəni bu səndə tamdırsa, sənin auran, sən xoşbəxtsən. Ən azı kasıb deyilsən. Çünki kasıbçılıq da aşağı frekansdır. Ailənlə xoşbəxtsən və yaxud da yalnız belə sən xoşbəxt olarsan. Hər insan ailə qurub xoşbəxt olacaq deyəcək bir anlayış yoxdur ki, hər qadın ana olacaq, xoşbəxt olacaq deyil. Sən əgər özünlə tamsansa, o çox başqa bir hissdir. Sən əgər özünlə axşam oturanda çay içəndə xoşbəxtsənsə, o rahatlığı hiss eləyirsənsə, o enerjini hiss eləyirsənsə, sən artıq özünü tapmısan. Mənim ən qorxduğum hər zaman bir şey var idi ki, mən 28 yaşıma qədər düşünürüm ki, mən hələ də özümü tapmamışam. Yəni bu nə həyatdır mən yaşayıram. Və inanın ki, o mənasız həyat düşüncəsi insanı o qədər yorur. İnsanı məhv eləyir həqiqətən də. Çünki çatırsan 40-a, 45-ə, 50-yə və görürsən ki, arxaya baxırsan, deyirsən mən nə elədim insanlara. İnanın ki, burada gedib pul qazanmaq da deyil. Mən nə qədər insana kömək elədim, niyyətdir. Nə qədər faydalı ola bildim. Bəli. Karmam mənim niyyətim, siz niyyətimi yoxlayır. Mənim əgər niyyətim yaxşıdırsa, mən əgər artıq dəyişmək istəyirəm, mən insanlara faydalı olmaq istəyirəm, istəyir ailəm olsun, istəyir yaxınlarım olsun, kim o, bəlkə cəmiyyəti faydalı olmaq istəyirəm. Mən əgər o niyyəti yaxşı eləyirəmsə, mən qalxıram. Mən əgər onu çökdürürəmsə, mənim fiziki bədənim də çökür. Və ondan sonra, yəni sadəcə bir meditasiyanın qulaq as, o çakra aktivləşəcək söhbəti deyil. Bəli. Bizim keçən il bir kursumuz var idi, köklü dəyişim və çox siz də orada var idiniz. Bəli, çox möhtəşəm geri dönüşlər elədi. Bu il biz onu bu 7 bədəni və çakranı daxil etməklə yaratmışıq. Bəli. Daha da dəyişib və sadəcə çakralar deyil, bu bütün bu bədənlər şəfalanır və bunlar olandan sonra artıq insan qalxır və onun həyatı artıq dəyişir. Yəni dekabrda başlayacaq artıq. Sağlıq olsun. 1 dekabrda başlayacaq. Bəli. Ona görə orada necə olacaq? Məsələn, keçən dəfəkindən fərqi bu dəfə budur. Tamam fərqlidir. Burada misal üçün deyim ki, işləmələr mi dəyişir, tapşırıqlar mı dəyişir? Orada tapşırıq falan deyil. Orada ümumiyyətlə xüsusi texnikadır. Onları biz eləyirik. Məsəl üçün həftədə 2 dəfə texnika göndərilir. Həftədə 1 dəfə isə ümumi ayda 4 Zoom görüşü olur. 3-4 saat. Mən orada energetik kanal açıram və bütün bu bədənləri, çakraları aktivləşdirərək, yəni sadəcə ata, ana ilə şəfa, uşaqlıq şəfası deyil. Yəni bunların üstüdür artıq. Çünki onları belə bir qənaətə gəldim ki, onları işləklə qurtarmır. Yəni hal-hazırda bəlkə mənə də otursalar, anam, atamla o qədər işləyəcəyim mövzular var ki, yəni bitmir. Həqiqətən bitmir. Maraqlısı siz nədir Kəmal xanım? Mən bunu keçən dəfələrdə başa düşmüşəm ki, hər yaşda işlədiyin travma deyim, hadisə deyim, hər yaşda onların da fərqi başqa cür olur. Bəli. Hər yaşda ki, sən fərqli anlayırsan. Bəli.
5 il bundan qabaq işlədiyim mövzunu indi işləyəndə tamam başqa bir nəticə çıxır üzə ki, sən demə o deyilmiş, əslində buymuş. Və çox maraqlıdır ki, bir hadisənin əslində 10-dan 20-dən artıq bir hissi qalır səndə. Bu hisslər də hər dövrdə başqa cür üzə çıxır. İnsan müdrik olur. Hər dəfə. İnsan müdrikləşir. Baxın, insan, hər şey insan öz əlindədir deyirik, amma elə deyil əlbəttə ki. Və dediyim kimi kursda da insanın fərqindəliyi artırılır, titrəşim artırılır və artıq o suallar ki var, mənim qaynanam belədir, yoldaşım belədir, onlar hamısı qalır ikinci planda. Və sən başa düşürsən ki, sən necə möhtəşəm bir varlıqsan, onlar isə sadəcə sənə dərs göstərən və sənin içindəki o bloklanmış hissləri ortaya çıxardan insanlardır. Əslində bizim insanlar hamısı bizim karmik insanlardır. Yəni mən sizinlə və yaxud operator olsun, və yaxud başqa kim olsun, yoldaşım olsun, qaynanam, qaynatam olsun, heç birlə təsadüfi şəkildə görüşməmişəm. Onların hər birinin mənim həyatımda bir təsiri var. Pis olsa da, yaxşı da olsa, siz deyə bilərsiniz ki, mənim qaynanam pisdir, mənim həyatımı məhv eləyib. Amma sən ona bu prizma ilə yaxşı illərdir baxırsan da buna bu prizma ilə. Düzdürmü? 10 il, 15 il, 20 ildir sən onu qınayırsan ki, sən xoşbəxt deyilsən. Bir nəticə çıxdı, bir şey düzəldi həyatınızda, heç nə düzəlmədi. Amma sən prizmavı dəyişsən və desən ki, görəsən bu niyə çıxdı mənim qabağıma? Hə, deyirsən, bu insan nəyə görə mən heç kimin qabağına yox, mənim qabağıma çıxdı. Mən burada nəyi görməliyəm? Bax, bu sualı artıq özünə verdikcə sən başlayırsan bunları tətikləməyə. Sən başlayırsan efir bədəndən, belə deyim də, astral bədəndən artıq o hisslər ki var suallarınla ki, nədir, necədir, mentalla karmik sənə başlayır göstərməyə, qalxır intuitivə, sonra qalxırsan atmana, sol olursan bütün. Əslində Kəmalə xanım, burada mən demək istəyirəm ki, şikayəti buraxın. Mənim. Deyinməyi buraxın. Narazıçılığı buraxın. Narazı olmağı buraxın. Mənim. Onda zaten sizin yollarınız açılacaq. Və sizin sözünüzə qüvvət, məsuliyyəti öz üzərinizə götürün. Bax, bu çətindir. Bəli. Bu çətindir. Siz İşləmək də çətin. Bir məsuliyyəti götürmək, bir də öz üzərində məsuliyyətlə işləmək də çətindir. Sən başa düşsən ki, hər bir şeyi sən düzəldə bilərsən və birincisi buna tənbəllik mane olur. Tənbəllik niyə var? Enerji yoxdur da. Hardan olsun? Yəni o da insan doğru. çakraları aktiv deyil, insan səhər güclə durur. Axşam hamı çox gözəl bir hekayələr qurur ki, sabah dəyişəcəm. Yəni sabah artıq həyatımı dəyişəcəm. Yerində uzanandan sonra, tox olandan sonra. Bəli, artıq hamısı yatıb evdə və sən telefonda, Instagramda baxırsan, YouTube-a baxırsan və deyirsən ki, mən artıq bunu belə eləyəcəm, elə eləyəcəm. Amma səhər oyanırsan, görürsən ki, elə bir daş daşımısan və oturmusan, həqiqətən də halın yoxdur. Yəni halın olmamasının vəziyyəti düzdür. Buna zob da öz sözünü deyir. Kimdəsə zob var, kimdəsə ayrıca bir mədə xəstəliyi var və yaxud da qan azlığı xəstəliyi var. Bəli, amma bunların da səbəbləri var ki, sən əgər enerjini düzgün qaydada qəbul etməyi öyrənsən, sənin həyatın zaten dəyişəcək. Pul da gələcək, xoşbəxtlik də gələcək. Sən karmavı dəyişdikcə sənin axı uşaqlarınla da biz bağlıyıq bir-birimizə, düzdürmü? Eynən. Mən karmamı dəyişdikcə mən axı orada nəsil karmanı da dəyişirəm. Bəli. Nəsil karmam dəyişirsə, mən öz uşaqlarımın da həyatını dəyişirəm. Mən bunu dəfələrlə deyirəm. Və mən artıq mənim uşağım 14 yaşına qədər mənim səlahiyyətim altındadır. Və mən öz atmik bədənimi, 7 bədənimi tam auramı bərpa edirəmsə, mən öz övladımın da aurasını bərpa edirəm. Kəmal xanım, burada bir dənə də nüans var ki, baxın, indi biz deyirik ki, bunları işləyəcəksən, düzələcəksən. İnsan bunu eləyir ki, tez bunu eləyim bitsin. Təlim 3 aylıqdır, 5 günlükdür, 3 günlükdür, misal üçün də. Ora getdim, qeyd edilir. Bura getdim, qeyd edilir. Bura getdim. Nə oldu deyə da getdim, heç bir düzəlmədi. Əvvəl köklüdə bizə yazılanlar bəziləri bu sualları verirdi. İndi artıq o sualları verir. Yəni gözləntini indi bu dəqiqə burada istəyirlər. İnsan başa düşməlidir ki, yəni mən 8 ildir bu işin içindəyəm, hələ də öyrənirəm ki, hələ nələr var, hələ hardan, necə, nəyi öyrənmək olar, necə axtarmaq olar. Yəni insan daima öz üzərində işləməlidir. Amma bir bünövrə var da, o bünövrəni tam bərpa eləyəndən sonra o suallar artıq çəkilməyə başlayır. Bəli, insan gözləntini
nətər oldu? Yox, o zaman yəni elədiyi artıq yəni nəticə olacaq, amma o deyil. Amma sən bunu axına buraxsan, deyəcəksən ki, mən buna yazılmışam, nə olar? Ona o diqqətsizlik dəyərin vermirsən, ucuzlaşdırmırsan, dəyərsiz eləmirsən. Niyə insan nəyisə dəyərsiz eləsin? Çünki öz həyatına qarşı o cür yanaşır da, düzdürmü? Və kiminsə işini sən ucuzlaşdırıb dəyərsizləşdirirsənsə, sən artıq orada nə nəticə görə bilərsən? Nə qədər mükəmməl bir iş olsa da, düzdürmü? Mümkün deyil. Mən İmram Kriyanın məsəl üçün seminarına getmişdim. Möhtəşəm bir insandır. Onun enerjisi möhtəşəm. Mən ora getsəydim, desəydim ki, ayda 1600 nəfərlə seminar keçir. Bu mənə nə verəcək ki? Mən əlbəttə orada daha da betər olacaqdım. Daha da heç bir hiss yaşamamış gələcəkdim. Amma mən ora ona inanaraq getdim və həqiqətən də gəldim, 3 ay çöküş yaşadım, amma ondan sonra bir çox şeyin fərqinə vardım və onun gücünü həqiqətən də hiss elədim. Yəni mənim yanaşmam bu cür idi. Amma siz kimin yanına gedirsə gedin, Satqurunun yanına belə getsən, əgər sən desən ki, bu Satqurunun mənə verəcəyi nə olacaq ki? Elə belə də olacaq. Onun sənə gəldiyi enerji, gələcək bütün bədənlərindən keçəcək, 1% gəlib sənə çatacaq. Çünki niyə? Yenə də gəlirik bura. Bax, insan bu olmalıdır. Tam olaraq bu olmalıdır. Bu deyilsənsə, sənə hər hansı bir informasiya, axı informasiya nədir? Söz nədir? Enerjidir də, düzdürmü? Mən sözü deyirəm, o energetik olaraq gedir kiməsə çatır. Doğru. O beyinlə hamımız hər şeyi başa düşürük, düzdürmü? Hamı ağıllıdır. Doğru. Bu saat ən bədbəxt insanı dindir, sənə elə məsləhətlər verəcək. Deyəcəksən ki, bunu özünə niyə eləmirsən ki? Misal olaraq. Çünki o sözün altında heç bir enerji yoxdur. Amma insanın enerjisi var. Mən məsəl üçün hal-hazırda indi danışıramsa, insan bunu necə qəbul edir? Nə dərəcədə qəbul edir? Hər kəs öz enerjisinə uyğun qəbul edir. Kimsə bunu yanlış anlaya bilər, kimsə bunu qıcıq ola bilər, kimsə əsəb ola bilər. Bu sözünüzü çox sevdim Kəmalə xanım. Biz həmişə deyirik ki, bizə görə faydalı olan videonun altında deyim ki, bir 10 milyonlarla qəşəng şərhlər yazılır. Amma baxırsan ki, eyni videoya, yəni bundan şəfa alan insanlar var. Eyni videoya bir də çox pis, acı sözlər yazılır. Mən heç cür başa düşə bilmirəm ki, o bu videoya hansı gözlə baxıb ki, o burada bunu görübdü. Çox qəşəng dediniz ki, baxın burada, yəni mən enerjini ötürürəm. O hansı enerjidirsə, onu da qəbul edəcək. Əgər o aşağı enerjidədirsə, əlbəttə ki, mənim burada dediyim bu qədər dəyərli məlumatları o öz enerjisinə uyğun dəyərsizləşdirəcək və o cür də qəbul edəcək. Amma yüksək frekansda, məsələn, fərqində olan, yüksək frekansda olmasa belə, həqiqətən də dəyişməyə çabalayan insanlar, məsəl üçün bizə yazırlar ki, Kəmal xanım, mən sizə inanıram, mən yazılacağam, nə olar. Bax, o insan ən yüksək nəticəni görən insanlardır. Gözləntisi olmur. Biz, bilirsiniz, buna düzgün yanaşmaq lazımdır. Bu, mənim sözüm, mənim hissim, hamısı enerjidir. Bax, əl hərəkətlərim belə, burada belə meridianlar var. İnşallah o haqda da danışarıq. Bizim əl meridianlarımız, ayaqda olan meridianlar. Yəni ətrafla, məsəl üçün mən toxunuşda hər hansı bir hiss keçirəmsə, o vasitəsilə mənim bədənimə ötürülür. Yəni bunun da bizim həyatımızda çox böyük bir önəmi var. Bu haqda gələn dəfə danışarıq. Amma dediyim kimi, yəni auranızın bərpası çox mütləqdir və auranızın bərpası üçün biz hər birinizi mənim proqramda əlbəttə ki gözləyirik. Çünki çox geniş proqramdır. Bunu 1-2 sözlə burada qısaltmaq olmayacaq. Mümkün deyil. Bəli, razıyam sizlə. Kəmalə xanım, bu auranın bərpası deyirik də biz, auranın bərpası. Elə ola bilərmi ki, bizim çox yaxınlarımız bizim auramızın bərpasına bizə kömək olsun? Əgər siz çox belə deyim, başa düşən ailədə doğulmusunuzsa, ana ata həmişə sizə dəstək olubsa, burada sizin ancaq öz karmik dərsləriniz olur. Yəni siz ata-anadan bir travma almırsınız və yaxud da yaxşı müəlliminiz olub, yaxşı qonşularınız, yəni mühit yaxşıdır da, yəni belə deyim. Ətraf yaxşıdır. Orada belə bir şey var ki, əgər sənin karman da yaxşıdırsa, ki zaten sən oradasınsa, sənin karman da yaxşıdır, amma bəlkə də indi karmik olaraq hər hansı bir sınaqların var. Onlardan da yüngül keçə bilərsən və yaxud ağır keçə bilərsən, bu sənin karmandan asılıdır. Amma burada əgər sənə dəstək varsa, nəsil kodlarında böyük bir travmalar yoxdursa və DNK vasitəsilə səni keçməyiblərsə, bəli, onlar sənə kömək edə bilərlər. Çünki sənin ətrafında belə insanlar varsa, deməli onların aurası da
bərpalıdır. Bərpalı. Bəli, travmalı deyil ki, onlar sənə yardım eləyirlər. Bəli, Aha. onlar belə. Bəs bax mənə maraqlıdır ki, deyim ki, hamilə qadın təsəvvür eləyək. İndi onun aurası deyim ki, tam da bərpa olunmamış vəziyyətdədir. Dünyaya gətirdiyi uşağın aurası necə olur? O da travmalıdır. Eyni Axı, o ana ilə birdilər axı. Bəli. Artıq yəni doğuluşdan bu dəlmə-dəliş. Uşaqlar bizim müəllimlərimizdir. Ya o müəllimlərdən biz hər hansı bir nəticə çıxardacağıq, ya da çıxartmayacağıq. Yəni mən Nihad öz üzərimdə götürsəm, mən Nihad dünyaya gələndə birinci oğlum. Mənim auram, energetik, 7 bədənim, çakralarım hamısı bərbad bir vəziyyətdə idi. Eynilə mənim oğlum da özünü göstərdi. Nə oldu? Travma, başında tromb oldu, xəstəlik, danışmadı, nəsə o bu falan. Hamısını onda mən gördüm. Mən onu onda görüb özümü düzəltmək qərarına verməsəydim, bəlkə əkizlərdə də bu olardı, bəlkə heç əkizlər olmazdı, necə ki olmurdular 9 ildir və yaxud da bir uşaq olardı, o da travmalı olardı. Amma mənim əkizlər, çünki mən onları çox qəşəng müqayisə edirəm. Yəni başqa müqayisəyə ehtiyac yoxdur. Əkizlər tamam başqa frekansdadılar məndə. Çünki onlar mənim auramın bərpası olduğu vaxtda, çakraların balanslı vaxtı, travmasız vaxtımda doğulublar deyənə tamam başqa frekansdadılar. Gözlərindən belə oxu, sakitdilər, yatırlar. Heç nəyləri yoxdur. Yəni tam sağlam yeriyirlər. Hətta aqu, hər şey, yəni hər bir şey eləyirlər, hansı ki Nihad heç birini eləmirdi. Niyə eləmirdi? Çünki ana travmalı idi. Yəni uzağa getmək lazım deyil. Ana travmalıdırsa, uşağın travmasız olmağını gözləmək lazım deyil. Amma siz onu dəyişə bilərsiniz. İndi Nihad məktəbdə əlaçıdır. Niyə? Çünki mən özümü dəyişdim. Sadəcə onu terapiyalara aparmaqla Nihadın möhtəşəm olmağını mən gözləmirdim. Yəni sənin eləmədiyini sənin üçün başqası eləməyəcək. Mən əgər travmalıyamsa, mən oturub mənim yəni özümü tanımıramsa, mən uşağımı bütün yəni psixoloq olsun, logoped olsun, onları aparım. Yəni mən nə fayda görəcəm, heç nə. Mən dəyişəndən sonra o uşaq dəyişdi və indi belə bütün problemlər geridədir. Maşallah. Yəni hər şey anadandır, bəli. Anadan asılıdır. Bizə Hüseyn deyir ki, bizim vaxtımız çatıb. İnşallah bu dekabrın 1-də olacaq təlimə. Buradan səslənirik izləyicilərimizə. Kimə maraqlıdırsa, kim də öz aurasını tam olaraq bərpa eləmək istəyirsə, onlar da bu təlimə, seminara mütləq şəkildə qoşulmalarını biz də tövsiyə edirik. Kəmal xanım, təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Bu dəfə də maraqlı bir mövzu ilə gəldiniz. Bu mövzu bizim kanalımızda yoxdur. Əslində mən başqa kanallarda da görməmişəm, onu da deyim sizə. Çox maraqlı mövzudur. Gələn dəfə də siz dediyiniz kimi başqa mövzularda inşallah danışarıq. Çox sağ olun. Sağ olun.